Salam uşaqlar. Aqibətiniz xeyir olsun. Gəlin Raslanın şöbələri ilə tanış olaq. Mayne Rast İstinat pilləsi 4-cü pillə. Üç şax şöbəsi. Hüseyni şöbəsi. İstinat pilləsi 4-cü pillə. Vilayəti 8-ci pillə. Ərak əniz şöbə, ə, rastladının əniz şöbəsi olaraq mayənin oktava zillidir. Oktava yüksəliyidir. Qərayı isə qərayı şöbəsi vasitəsilə geri qaytarma prosesi baş verir. Mayəyə dönüş. Rastladının altaraca pillələri isə, demək, 6-cı pillənin bəmləşməsi 9-cu pillənin bəmləşməsi və 10-cu pillənin zilləşməsi baş verə bilər bu ladda. Bildiyimiz kimi bu nəzəriyyə Məmməd Səlih İsmayilovun nəzəriyəsidir ki, o da Üzeyr Hacıbəyovun tələbincisi olmuşdu. Olmuş musiqişinaslardandır, nəzəriyyətçilərdəndir. İndi isə gəlin şurladının şöbələri ilə tanış olaq şöbələri və istinat pillələri. Şur ladının şöbələri. Mayəyi şur. Ə istinat pillələri əsas ton, yəni 2-ci pillə və 4-cü pillədir. Zəmin xarə ladının 6-cı pilləsi şur şahnas. 7-ci pillə hicaz. 8-ci pillə ilə başlayıb 7-ci pillədə dayanır. Bayatı kürt 8-ci pillə. Simay şəms mayənin oktavazilidir, ladın ən zil pilləsidir, istan pərdəsidir. Və nişib fəras geri qayıtma prosesidir. Məmmət Əsəli İsmayilovun nəzəriyinə əsasən, ladın 8-ci pilləsi bəmləşir. 9-cu pilləsi isə zilləşə bilər. Seqahlad. Seqahladının şöbələri mayə isəqə, kəstei, fars, mübərrigə və əraq. İndi istinat pillələrini deyirik. Mayə isəqə han istinat pillələri əsas ton, ikinci pillə, yəni Maya 4-cü pillə, şikəst şikəstli fəss şöbəsinin istinat pilləsi 6-cı pillə, mübərrəqə şöbəsinin istinat pilləsi 7-ci pillə, əraq şöbəsinin istinat pilləsi 9-cu pillə. Və bu ladda alterasiya 3-cü pillənin məmləşməsi ilə ən göstərilir. Şüş dərladı. Şişlər latının şöbələri maya şişdər, və tərkibdən ibarətdir. Maya şişdər şöbəsinin istinat pillələri, demək tamamlayıcı ton 3-cü pillə, bir də maya 6-cı pillədir. Tərkib isə 7-ci pillə. Məmmətcəlilə İsmayilovun nəzəriyinə əsasən alterasiya pillələri 4-cü pillənin zilləşməsi kimi göstərilə bilər. Cəhər qəhladı. Şöbələri mayəli Cəhərqə, istinat pilləsi 4-cü pillə. Bəstəni qar şöbəsi, istinat pilləsi 6-cı pillə. Hasar, əm, daha doğrusu, manən də müxalif, əvvəlcə gəlir. İstinat pilləsi 7-ci pillə. Daha sonra hasar gəlir. İstinat pilləsi 8-ci pillə. Yəni belə yadda saxlayın da Bəstənigərdən sonra müxalif gəlir. Yəni müxalifət, yəni toquşma, yadınızdadsa mən çaharqahla da haqqında danışanda sizə deyirdim ki, çaharqah gərginlik, mübarizə ruhu aşılayan bir latdır. Ona görə də baxın, manən də müxalif, müxalif, müxalifət, yəni toquşma baş verir. Burada fikirlər toquşur, münasibətlər toquşur. Hasar-hasar çəkilir, yenidən müxalif gəlir ə şöbələr arasında daha sonra mənsuriyə mənsuriyə qələbə deməkdir qələbə demək və ən zil şöbəsi də onu da vurğulayaq Keç Ağırqahladın ən zil şöbəsidir Mənsuriya şöbəsi Maye Hiç Ağırqə İsnat piləsi 4-cü pilə Bəstəniğər 6-cı pilə Manən də müxalif 7-ci pilə Hassar 8 yenə müxalif 9 Mənsuriya 11-ci pilə Yəni ladın ən zil şöbəsi istinat pilləsindən də göründüyü kimi. Altaraça pillələri isə ikinci pillə zilləşə bilər, 8 bəmləşə bilər, 9 zilləşə bilər və ə, bayaq qeyd etdiyimiz kimi yenə deyirəm, 2 zilləşə bilər bu ladda. Atəşiras ladının istinat şöbələri mayəyə atəşiras istinat pilləsi 4-cü pillə. Əm, bəli, İsfahan şöbəsi istinat pilləsi 2-ci pillə, bir də 100 zal şöbəsi istinat pilləsi 8-ci pillə. Demək, burada alternativ pillələri nədir? 2-ci pillə ilə bəmləşə bilər. 6-cı pillə ilə zilləşə bilər bu latda. Hümayın latının istinat pillə şöbələri və istinat pillələri, deməli Çebələri Mayəy Hümayun, istinat pillə 2-ci, pillə şüşdər 3-cü pillə, Mayəy Hümayun 4-cü pillə. Buna nəlavə 6-cı və 7-ci pillələr də nümayın adının istinat pillələridir. Alternasiya isə 4-cü pillənin zəyləşməsi və 7-ci pillənin bəmləşməsi baş verə bilər.